Salam kanalı için efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Ermənistanın Gorus David Bek yolunun 21 kilometrinin Azərbaycana verməsi planlaşdırılır. Bu barədə Ermənistan nəşri Qarapark qəzeti məlumat yayıb. Qəzet deyir ki, imzalanan sənəddən birbaşa bəhs edilmir, lakin iki tərəfli razılığa əsasən yolun bu hissəsi təxminən 3 illik Ermənistan və Azərbaycan tərəfindən istismar edilməlidir. Yolun təhlükəsizlik işləməsini isə Rusiya sülh məramları təmin edəcək. 3 il müddətinə Ermənistan tərəfi öz ərazisində keçid yolu çəkməli, bundan sonra 21 kilometrlik yol tamamilə Azərbaycanın nəzarətinə keçməlidir. Erməni qəzeti bildirir ki, belə bir razılaşma Ermənistan Baş Naziri və Müdafiə Nazirinin birbaşa iştirakı ilə əldə olunub. Məqalədə Müdafiə Naziri Vaqarşak Arturyanın Azərbaycanın tələblərinin yerinə yetirilməsinin tərəfləri olduğu, heç bir müqavimət göstərmədiyi qeyd olunur və iddia edilir ki, belə mövqi Rusiya tərəfini də təcrübləndirir. Bugün Azərbaycan Prezidenti yanında Əf məsələləri komissiyasının iclası keçirilib. Milli Məclisin deputatı komissiyanın üzvü Fazil Mustafa bu barədə məlumat verib, o deyib ki, toplantı video konferans formatında keçirilib. İclasda komissiyaya daxil olan müraciətlərə baxılıb. Fazil Mustafa deyir ki, Novruz bayramı ərəfəsində ölkə prezidenti tərəfindən Əf sərəncamının imzalanması mümkündür. Kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fondunun ləğv edilərək yerinə Medianın İnkişafı Agentliyinin yaradılmasının səbəbləri açıqlanıb. Medianın İnkişafı Agentliyinin icraçı direktoru Əhməd İsmayılov mətbuat açıqlamasında bildirib ki, KİVDF-nin təşkilati hüquqi forması geniş tədbirlərin həyata keçirilməsinə imkan vermirdi. Stat, biz həmin fond çərçivəsində işlərimizi görərkən və media sahəsindəki prosesləri təhlil edərkən gördük ki, bu fondun ümumiyyətlə təşkilati hüquqi forması media sahəsində geniş islahatların aparılmasına və medianın bütün sahələrini əhatə etməyə imkan vermirdi. Yəni, fondun təşkilati hüquqi formasının medianın yalnız maliyyə dəstəyini həyata keçirməklə müəyyən istiqamətli işlərin görülməsi kimi bir çərçivəsi var idi. Bu səbəbdə bizim təhlillərimiz göstərdi ki, yeni təşkilati hüquqi formaya keçmək zərurəti var və cənab prezidentin fərmanı ilə yeni təşkilati hüquqi formada publik hüquqi şəxs olaraq medianın inkişaf agentliyinin yaradılması barədə qərar verildi. Statın sonu. Bugündən ali və orta ixtisas təhsil eləcədə peşə təhsili müəssisələrində ənənəvi tədris forması qismən bərpa olundu. Təhsil Nazirliyindən verilən məlumata görə, bugündən etibarən sözü gedən təhsil müəssisələrində praktiki məşğələlər tələb olunan ixtisaslar üzrə müvafiq laboratoriya və xüsusi təchiz edilmiş auditoriyalarda və təhsil alanların fiziki iştirakını tələb edən fənlərin və mövzuların əvvəlcədən müəyyən edilmiş cədvəlləri üzrə tədrisi ənənəvi formada aparılacaq. Qeyd edək ki, digər ixtisas İxtisaslar üzrə tədris isə distant qaydada davam etdiriləcək. Türkiyənin Xarici İşlər Naziri Mevlüt Çavuşoğlu Azərbaycana səfərə gəlir. Məlumata görə, onun səfəri fevralın 18-i və 19-una planlaşdırılır. Çavuşoğlu səfəri çərçivəsini bir sıra rəsmi şəxslərlə görüşəcək. İran Parlamentinin Milli Təhlükəsizlik və Xarici Siyasət Komitəsinin sədri Muçtaba Zonurunun başçılıq etdiyi nümayəndə heyəti Azərbaycana səfər edib. İran Parlamentinin nümayəndə heyəti Azərbaycanlı rəsmilərlə və millət vəkilləri ilə görüşü nəzərdə tutulur. İran Parlamentinin nümayəndə heyətinin sabah Naxçıvan Muxtar Respublikasına da səfəri planlaşdırılır. İran səfirliyi bildirir ki, bir çox tarixi və mədəni ortaqlıqları nəzərə alaraq Azərbaycan İranın xarici siyasətində xüsusi yer tutur. Bugündən Azərbaycan Silahlı Qüvvələrində xidmət edən hərbi qulluqçuların COVID-19 əleyhinə vaksinasiya prosesinə start verilib. Bu məqsədlə Silahlı Qüvvələrin baş klinik hospitalı və digər hərbi hissələri ən müasir tibbi avadanlıqlarla təchiz olunub, xəstəliyin diaqnostikası üçün müasir standartlara cavab verən laboratoriyalar təşkil edilib. Fevral ayının 17-sindən etibarən isə 50 yaş və daha yuxarı şəxslərin COVID-19 xəstəliyinə qarşı vaksinasiyası nəzərdə tutulur. Bu barədə məlumat Azərbaycan Respublikası
Qarabağın Səhiyyə Nazirliyi, İcbari Tibbi Siğorta üzrə Dövlət Agentliyi və Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyinin birgə yaydığı məlumatda qeyd olunub. Bildirilib ki, Azərbaycan Respublikasında COVID-19 xəstəliyi əleyhinə 2021-2022-ci illər üçün vaksinasiya strategiyasına uyğun olaraq ölkə üzrə peyvəndlənmə prosesi mərhələli şəkildə davam edir. Bugün Gəncə Ağır Cinayətlər Məhkəməsində hakim Məmməd Bağrovun sədirliyi ilə Ağstafar rayonunun sabiq icra başçısı Nizamətin Quliyevin və icra başçısının birinci müavini Ramiz Tatarovun cinayət işi üzrə məhkəmə prosesi başlayıb. Sabiq icra başçısının hüquqlarına vəkillər Kəmandar Nəsibov və Sadiq Rəsulov müdafiə edirlər. Qeyd edək ki, külli miqdarda rüşvət almaqda ittiham olunan Nizamədin Quliyev və müavini Ramiz Tatarov Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən 2019-cu ilin dekabrında həbs ediliblər. DTX-nın o vaxt yaydığı əməliyyat çəkilişlərinə əsasən Ramiz Tatarov icra başçısının kabinetində miti görkəm alaraq yerli icra nümayəndələrindən yığdığı pulları ona təqdim edir. Habelə atqat və digər korrupsiya məsələləri üzrə haqqı hesab aparırlar. Ermənistanlı müxalifətin birləşdiyi və baş nazir Nikol Paşinyanın istefasını tələb edən Vətənin Qurtuluşu Hərəkatı liderlərinin növbəti görüşü keçirilib. Bu barədə məlumatı İşxan Saqatelyan verib. Onun sözlərinə görə hərəkatın liderləri Vazgen Manukyan, Serk Sarkisyan, Robert Koçaryan, Artur Panitsyan və digərləri görüşərək mövcud vəziyyəti, gələcək proqramları müzakirə ediblər. Bu cür müzakirələr ardıcıl keçirilir. Vətənin Qurtuluşu Hərəkatı 20 fevralda bu il ilk dəfə olaraq böyük miting keçirməkdə fikirləşir. Saqatelyan düşünür ki, müxalifət xalqın geniş kütlələrini mitingə toplamağa nail olacaq. Onun sözlərinə görə vəziyyətdən asılı olaraq növbəti qərarlar veriləcək. İraqda ABŞ əskərlərinin olduğu Ərbil hava limanına 14 raket hücumu olub. Nəticədə bir nəfər ölüb, 6 nəfər yaralanıb. Yaralılardan biri ABŞ əskəridir. Bu raketlərdən 10-u ABŞ əskərlərinin olduğu yerin xaricinə, 4-ü isə daxilinə düşüb. ABŞ Xarici İşlər Naziri Antony Blinken Ərdəbildəki raket hücumları ilə əlaqədar yazılı açıqlama verib və hücumdan qəzəbləndiklərini bildirib. Faktla bağlı istintaq başlanılıb. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.